Bakı-Quba Rusiya Federasiyası ilə dövlət-sərhədi avtomobil yolunun 6-18-ci kilometrli hissəsinin yenidən qurulması ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən söz gedən yolun ilkin mərhələdə 6-11-ci kilometrli hissəsində, daha dəqiqi Bakı Beynəlxalq Avtovağzalı kompleksinin qarşısından Xırdalan dairəsinə dək olan hissəsində təmir tikinti işləri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yüksək keyfiyyətlə və qısa müddət ərzində aparılaraq yekunlaşdırılıb. Yolun uzun müddət istismar olunmasına baxmayaraq təmir olunmaması, asfalt beton örtüyünün intensiv hərəkət nəticəsində və təbii təsirlərdən üst qatının aşınmaya məruz qalması, üstəlik yol ayrıcında əyri xətli dəmir tirlərin sökülərək yolun bu hissəsində həmçinin kənar hissələrdə də genişləndirilməsindən sonra asfalt örtükdə yaranan deformasiyalar səbəbindən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 6-18-ci kilometrli hissəsinin yenidən qurulmasına ehtiyac yaranmışdı. Bu səbəbdən də iyun ayının 27-dən etibarən söz gedən hissədə təmir işlərinə start verilmişdi. Yenidən qurma işləri çərçivəsində avtomobil tunelinin çıxışından Xırdalan dairəsinə qədər olan hissədə yolun aşınmaya və deformasiyaya məruz qalan asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb, zəruri yerlərdə yol əsasında əlavə kipləşdirmə işləri aparılıb və yeni asfalt beton örtüyünün döşənməsi işləri həyata keçirilib. Ümumilikdə bu işlər 250 min kvadrat metrdən çox ərazini əhatə edib. Bu istiqamət üzrə hərəkət intensivliyi nəzərə alınaraq yenidən qurma işlərinin birinci mərhələ üzrə qısa müddət ərzində yekunlaşdırılması üçün əraziyə lazımı sayda texnika və canlı qüvvə cəlb olunmuşdu. İşlər iki növbəli şəkildə, səhər erkən saatlarından günorta saatlarına dək və günortadan sonra gecə yarısına da həyata keçirilirdi. Gündüz saatlarında isti havalar nəzərə alınaraq birbaşa günəş şüaları altında çalışan və asfalt örtüklə təmasda olan yol işçilərinə fasilələr verilirdi. Təmir işlərinin aparıldığı ərazi boyu zəruri olan yerlərdə yol nişanları və məlumat verici lövhələr quraşdırılıb, yol cizgi və yol göstərici xətlər çəkilib. Bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında texnoloji ardıcıllığa uyğun olaraq yüksək keyfiyyətlə aparılaraq yekunlaşdırılıb və yolun bu hissəsi müasir görkəmdə sürücülərin istifadəsinə verilib. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 6-18-ci kilometrli hissəsinin yenidən qurulması işlərinin tərtib olunmuş qrafika uyğun digər mərhələlər üzrə hissə-hissə davam etdirilməsi nəzərdə tutulub.